Millət vəkillərinin içində kifayət qədər bizneslə məşğul olan adamlar var. Amma mən o yolu tutmamışam. Mənə müəyyən biznes təklifləri olub, sən nazirsən, sənin sözün keçər. Yaşlılar niyə görə gənclərə yerini ötürmək istəmir ümumiyyətlə? Gəncləri zayi çıxıb. Özünüzü zəngin hesab edirsiniz? Tanıyan adamların təsəvvüründə biz çox zənginiz. İmkanlarımız aşımdaşlar. Həmişə bu aydan o aya zoruna çatdırırdı borç xərc belə. Maddi sıxıntıdan ömür kitabı çıxanda xilas olmuş. Biz də uşaq pulu ilə böyümüşük. Məncə uşaq pulu verilməlidir. Bir 6 dənə yaxşı maşın ala bilərdim. Adamları bu cür qapılardan salmaq, əymək sındırmaq olmaz. İnsan ya bəy olur, ya nökər olur. Bir gün də oradan bir işlə bağlı mən kredit götürmək istəyirdim. Tənzilər Rüstəmxanlı ilə heç vaxt heç bir problemim olmuyor. Çölüm özgəni yandırır, içim özümü, belə şeylər də var da. Mən giləyilənmirəm, pula bir ehtirasım yoxdur. Bizim bucağı izləyirsiniz. Növbəti müsahibim Azərbaycan xalq şairi, millət vəkili Sabir Rüstəmxanlıdır. Biz onunla deputatlıq dövründə gördüyü işlərdən və gündəmdə olan bəzi problemlərdən söhbət edəcəyik. Hər vaxtınız xeyir Sabir bəy, necəsiz? Təşəkkür edirəm, yaxşıyam. Müəllim xitabını bəyənirsiniz? Yox, çünki mən müəllim deyiləm. Onda mən sizə Sabir bəy deyim. Şübhəsiz bizim dədə-baba ənənəvi olaraq müraciətimiz bəydir. Güney Azərbaycanda ağadır, burada bəydir. Başqa müraciət. Müəllim, müəllimi belə şeydən nədir? Müəllim xüsusi bir sənətdir, peşədir. O peşəni hamıya demək olmaz. O zaman mən Sabir bəy olaraq. Onu gərək əvvəldən bura gələndə biləydin ki, mənə necə müraciət edəsin. Zövq məsələsi var. Bəzən bəy deyirik incəyirlər, bəzən müəllim deyirik incəyirlər. Bir vaxt Milli Azadlıq Hərəkatından sonra Azərbaycan yeni müstəqilliyi qazananda hamı bəy olmaq istəyirdi. İcra başçılarını azad kimi müəllim deyirdi, incirdilər, deyirdilər, bizə də bəy, biz də bəyik, bizə də bəy deyil. Sonra kütləvi hamıya bəy dedik, ondan sonra biraz vaxt keçdi, cənab və xanım sözləri qəbul olunandan sonra telefonda bir neçə dəfə rastlaşıb, bir neçə zəng vurub deyəndə filan kəsbək, xüsusən vəzifəli adam, vəzifə adamlarına bir neçə xahiş elə, mənim bəy deməyində müəllim deyil. Mən də hətta bir dəfə istəndim, dedim, insan ya bəy olur, ya nökər olur. Başqa yolu yox. Gözəl demiş. Sabir bəy, yadımdadır ki, əvvəllər pensiya yaşı ilə bağlı bir iki dəfə fikir bildirmişdiniz və demişdiniz ki, pensiya yaşını azaltmaq lazımdır. O fikriniz dəyişib, yoxsa hələ də eyni fikirdəsiniz? Yox, bu yaxında mən yenə onu demişəm, Milli Məclisdə təqaüd yaşı qadınlar üçün hələ indi artırılır, ildən ilə 65 yaşa çatdırılacaq, kişilər üçün də 65 yaşdır. Ümumiyyətlə, dünyada bəzi ölkələr çıxırmaq şəhidinə, məsələn, Yaponiya filan, Azərbaycanda da ekologiya filan elədir ki, ömür qısalır. Əvvəlki Azərbaycan deyil, dağda yaşayırdılar, yaylaqda yaşayırdılar. Şəhər havası, Bakının havası filan, stres. Ömrü qısaldır. Ona görə məncə təqaüd yaşı biraz aşağı düşməlidir. Yəni, insanlar daha tez çıxmalıdır təqaüdə. Qadınlar deyək ki, 62 yaş, 60 yaş, kişilər. Qadınlar 60 yaş, kişilər 62 yaş, belə ola bilər. Lap yaxşı, yox, kişilər 65 yaş olsun. Buna etiraz edənlər deyirlər ki, 65 yaşdan sonra, təqaüdə çıxandan sonra hamı işləmək istəyir. Müəllimlər deyir ki, mənim müddətimi artır, mən biraz da işləmək istəyirəm. Başqa peşə sahibləri də belə istəyirlər. Amma əlbəttə, əgər gözəl mütəxəssisdirsə, təqaüdə çıxandan sonra da işləyə bilər. İndi mədəniyyət sahəsində işləyənlərin çox gülməli bir şeydir. 3 aydan bir müqavilə bağlayırlar 65 yaşdan sonra. Müəllimlərlə İldə bir dəfə müqavilə bağlayırlar. Adamları bu cür qapılardan salmaq, ay gəldim, yenə mənim möhlətim çatıb, mənlə müqavilə bağla, ələ baxan eləmək, vəzifədə olanları xüsusi imtiyaz qazandırmaq,
ki, bax, müqavilə bağlasam, qalacaqsan, bağlamasam, gedəcəksən. O psixologiya ilə adamları əymək, sındırmaq olmaz. Vətəndaşımızı güclü saxlamalı, qələbə xan eləməməli. Vətəndaş özünü bu torpağın üstündə rahat hiss eləməlidir. Hiss eləməli ki, mən Azərbaycanlıyam, deməli, mənim ləyaqətimə heç kim toxuna bilməz. Belə yaşamalıdır. Mənə etiraz eləyənlər oldu ki, elə bu cəhətdən ki, hamı işləmək istəyir, qoy elə təqaüd yaşı yuxarı olsun. Kimlər etiraz eləyir? Mən müəyyən həmkarlarım. Mən onda onlara dedim ki, təqaüdə çıxmaq hələ insanı işsiz qoymaq demək deyil. Təqaüdə çıxan kimi hamını işdən götürüb kənara qoymurlar. Təqaüd yaşından sonrası üçün yox, ona qədər ki, əməyə görə verilir. Və çıxıb təqaüdə o vaxta kimi yaşadığı illərin, deməli, zəhmətinin bəhrəsini görür, ay-bay təqaüd alır dövlətdən, amma eyni zamanda işləyir, burada normal bir şey, yəni qeyri-normal bir şey yoxdur, bu qəbul oluna bilər. Əksinə, o daha ürəyindən işləyəcək, çünki təcrübəlidir, eyni zamanda əvvəlki zəhmətinin də haqqını alır. Sabir bəy, amma vaxtı ilə belə bir ifadə işlətmişdiniz ki, indi gənc qızlarımız ana olmaq istəmir. Üzü. O vaxt ikən, onu mən şey demişəm, yəni belə simvolik, rəmzi bir sözdür. Əslində qızlarımız deyil, zəmanədir. Əslində şəraitdir. Şərait elədir ki, o qızlar ki, iş yoxdur, özü işləmir, həyat yoldaşı işləmir filan. Belə bir şəraitdə, ya ev yox, eşi yox, belə bir şəraitdə dünyaya uşaq gətirmək əlbəttə çətin görür. Amma eyni zamanda orada belə bir şey də var ki, bir həqiqət də var ki, indi analıq işinə, o prosesə, ana olmaq prosesinə həddindən artıq çox ciddi həkim müdaxiləsi var. Həkimlər kəsir həkimlər. Niyə? Bu analığın özünün bir çox ciddi xəstədirsə filan, o başqa bir şeydir, amma bu dəbə çevrilib, bu bir. İkincisi də uşaq tərbiyə eləməyində xüsusi yolları var. Mən buna, bunları demişəm, bəlkə də mənim düşüncələrim biraz köhnəlik kimi sayıla bilər. Bəzilərdə mən bəlkə köhnə ayrı bir mühitdə yaşamışam, bizim yaşadığımız dünya artıq yoxdur, başqa bir dünyada yaşayırıq. Oradakı uşaqlara layla çalırdılar, uşaqlara nağıl deyirdilər. Uşaqlar, ana, ata sözü ilə onların qayğısı ilə, böyük ailənin, nənə, babanın qayğısı ilə və onların, belə deyim ki, həyat tərzini görə-görə böyürdülər. İndi uşaqlar ancaq bir telefon əlində körpə, elə ağlı kəsəndən bir telefon verirlər və robotlaşır uşaqlar. Mən bu cür. Mənə belə gəlir. Bəlkə də elə uşaqlar robotlaşmalıdır. Bəlkə elə o cür böyüməlidir. Yeni dünyaya onu tələb edir. Deyə bilmərəm. Mən öz fikrimi demişəm. Ümumiyyətlə götürəndə artıq çox uşaqlı ailələrin sayı azalır. Məsələn, bir övladı ya da iki övladı olan insanların sayı daha çoxdur indi. Bəlkə bu maliyyə ilə bağlı bir məsələdir. Heç uşaq pulunu artırılmasaq da... Onu dedim əvvəldən ki, bəli, işi, evi olmayanda bu çətindir. Çünki uşağı həyata, dünyaya gətirsən, gələk onu böyüdəsən, onu tərbiyə verirsən, ona paltar alasan, kitab alasan. Bu çətinlik olanda əlbəttə bir uşaq olur deyil, elə bunu zorla böyüdürəm. Amma elə o bir uşaqla da Azərbaycanın artım tempi, artım sürəti, əhalinin artım sürəti ildən ilə aşağı düşür. Əvvəllər Sovetlər Birliyində ən yüksək göstəricilərdən biri Azərbaycanda idi. Türkmənistanda, Tacikistanda, Mərkəzi Asiyada və Azərbaycanda biz Ermənistandan, Gürcüstandan xeyli irəli idi. İndi yavaş-yavaş mən görürəm ki, onların Gürcüstan yox, Ermənistanda əhalinin artım sürəti bəlkə də düzdür. Miqrasiya köçüb gedirlər, amma bir ailədə, Rusiyanın özündə bir ailədə 3-4 uşağın olması, Ukraynada 3-4 uşağın olması normal şeyə çevrilib. Ona görə ki, uşaq, hər birinci uşaq doğulanda ciddi belə ailəyə yardım edən bir para verilir. Sonraki hər uşaq üçün də yenə para ödənilir. Bizdə də vaxtıkən uşaq pulu var idi və bizim çox uşaqlı ailələrdə bizdə uşaq pulu ilə böyümüşük.
ikinci uşaq, dördüncü uşaq, üçüncü uşaq, dördüncü uşaq, hər uşaq ayda müəyyən miqdarda pul verilirdi və o ailəni təminatına ciddi yardım edirdi. Uşaqların məktəbə getməsi, dəstək alması, məktəbi deyək, forma lazım, son olması. Hamısını o uşaq pulu ilə ailələr yola verirdilər. Kənddə xüsusən, kənd təsərrüfatıdır. Öz heyvan qarası var, torpağı var, həkim üçün hər şey yerindədir. Yerdə qalan şeyləri də uşaq pulu ilə deyək ki, yola verirdilər. İndi bu olmayan da təbii ki, uşaqların ailə sayının, ailə tərkibinin belə qısıtlanması, az uşaq, ailədə uşaqların azlığı artıq belə həyatın bir şərtindən, ağır bir şərtindən doğur. Sizcə verilməlidir uşaq pulu? Bəncə uşaq pulu verilməlidir. Bəncə verilməlidir bu. Bu Azərbaycan düzdür, bizim büdcəmiz yüklənib. Qarabağın deməli yenidən inşası, qurulması. Bütün Qarabağa gedib gəzmişik, görmüşük. Daşı da üstə qoymayıb bizim düşmənlərimiz. Böyük bir Azərbaycanın böyük bir parçasıdır. Onun hamısının, yollarının, ondan sonra mədəniyyət ocaqlarının, məktəblərin, kəndlərin qurulması, tikilməsi çox hissəsi dövlətin boynundadır və çox təəssüf ki, dünya riyakardır və bizə qarşı olan bu ədalətsizliyi, düşmənçiliyi görə-görə bizə yardım edən də yox, da azdır. Ancaq Türk dövlətlərin görürsünüz, məktəb tikirlər bəziləri, mədəniyyət tikirlər. Amma bizim düşmənlərimizə yardım edirlər, böyük miqdarda pullar ayırırlar. Bu açıq-açıqlar dünyanın ədalətsiz olmasıdır. Yəni, təbii ki, xristiyan dünyası köhnə səlib təfəkkürünə yenə Ermənistana yardım edir. Azərbaycana yardım yoxdur. Ona görə də büdcəmizin böyük bir hissəsi ora gedir. Müdafiə olunmalıyıq, hərbi gücümüz qalmalıdır, qorunmalıdır. Bu da böyük xərc tələb edir. Belə bir vəziyyətdə bizim də uşaq pulundan danışmamız bəzən ola bilsin, kimlərəsə biraz qəribə gələ bilər. Amma məncə bunlar da millətin torpağı qorumaq kimi, millətin deməli, sayının artımının da qayğısını çəkmək yenə bizim işimizdir. Fikir vermişsinizsə, son illərdə Azərbaycanda boşanma halları, evlənmə hallarına, ailə qurma hallarından dəfələrlə çoxdur. Və bəziləri tutarlı səbəblərdən dolayı baş versə də, bir çoxu sadəcə aliment, yəni xətrinə baş verən boşanmalardır. Bəlkə düşünmüsünüzmü ki, alimentləri biraz azaltsaq, boşanmaların da sayılsın? Mən bu sahədə mütəxəssis deyiləm, nə sosial müdafiə işi ilə məşğulam, nə ailə problemlərini deməli. Ciddi şəkildə incələmək və araşdırmaq imkanım var. Psixoloji tərəfini də demək çox çətindir. Sadəcə olaraq, dünyada bir çox yoluxucu xəstəliklər var. O xəstəliklər yayılır sürətlə, xüsusən Avropadan gələn xəstəliklər çox sürətlə yayılır. Bunların bəzisinin adı, birinin adı xəstəlikdir, birinin adı COVID-dir, birinin adı demokratiyadır, birinin adı insan azadlığıdır filandır və onlar çox sürətlə təsir göstərirlər. Ona görə Avropada ailə institutu getdikcə öz əvvəlki əhəmiyyətini itirir. Adamlar 10 il bir yerdə yaşayır, deməli rəsmi nikahları yoxdur, uşaqları olur, rəsmi nikahları yoxdur. Belə şeylər olur və sonra da bir yaşayır və tez ayrılır. O gün bir qabağıma bir belə lətifə çıxdı. Deyir ki, qız gəlir anasına, deyir ki, nana, mən ərə getmək istəyirəm. Deyir ki, ay qızım, bax, sən bir iki dəfə ərə gedib boşanmışsan, nə olub yenə indi üçüncü dəfə? Deyir, anı, narahat olma, çox tez elə gedib ora dəyib qayıdacaq. Ona dəyib qayıdacaq. Bəzən ailə qurmağa ora dəyib qayıtmaq üçün baxırlar. Yəni, Rus şeydir, bu, mayt qayıtdı, besma qoysa, ya bu sıra tuda, ya bratka, mən sıra. Kim kimi dəyir, məlum deyil. Hələ məlum deyil. Ona görə də bəzən belə olur. Məndi adamların bir-birini tanımaq, uşaqların, gənclərin imkanı az olur. Təsadüfi tanışdıqlar olur, sonra da
ilk duyğuların təsirindən evlənirlər, sonra ayrı problem çıxır. Bu həyatdır, yəni bunlar bizdən asılı olan məsələlər deyil. Bizdən asılı olan məsələlər deyil. İnşallah dünyamız, öz həyatımız bu şeylərin hamısını qaydasına qoyar. Sabir bəy, bir müddət əvvəl yadıma gəlir ki, təyyərlərdə VIP xidmətlə bağlı bir məsələni gündəmə qaldırmışdınız. Demişdiniz ki, deputat olduğum halda mən əgər ailəmlə birgə deyiləmsə, ailəmin həmin o təyyərlərdə VIP xidmət görməsinə icazə verilmir də. Bununla bağlı bir müraciət eləmişdiniz ki, axı biz deputatıqsa müəyyən imtiyazlarımız var. Sən ancaq mətbuatda, deməli, mənim Milli Məclisdəki çıxışlarımın hansı mətbuatda müəyyən qalmaqal yaradıbsa o sualları xatırlayırsan. Suallar bəncə, çoxdur. Qalmaqal yaradanlar da var, yaratmayan. Bəncə o suallarsız. Bilirsən, bəzən əvvələ Milli Məclisdəki çıxışlarımız bəzən kontekstdən ayrılıb verilir. Hansı kontekstdə deyirsən bunu. İkincisi, o məsələlərin bütün, deyək ki, şeylərini başa düşməyənlər, onun nə demək olduğunu başa düşməyənlər orada başlayırlar sənin dediyin sözə, sözü hallandırmağa və sənə hücumlar edirlər. Sənə hücumlar edirlər. O normal bir şeydir. Yəni başqa ölkələrin təcrübələri var. Mənə qalsa ümumiyyətlə VIP ləğv olunur. Hamı ümumi yerdən keçər, cəmaatlardan sən də oradan və mənim heç bir elə bir problemim yoxdur. Mən üçün bütün qapılar açıqdır. Hər yerdə də cəmaatın hörmətini görürəm. Amma deyək ki, mən düşünürəm ki, mətbuatda indi bir sıra adamlar hallandıra bilər, bəzən deyilə millət vəkilləri bunu belə yüngül bir şəkildə hallandırırlar. Amma Milli Məclis ali qanunvericilik orqanıdır. Bu dövlətin deyək ki, müstəqilliyin bərpasına imza atmış, müstəqilliyi bərpa etmiş bir orqandır. Ora seçilən adamların böyük əksəriyyəti cəmaat tərəfindən tanınan, sevilən adamlardır və işləyirlər orada. Hamısı öz, deməli, vicdanları ilə bacardığı qədər bu dövlətə xidmət edirlər. Onlara da o cür baxmaq lazımdır. Bir-iki millət vəkilinə görə bütün məclisi, deyək ki, gözdən salmaq olmaz. Və dünyanın bir sürü ölkələrində var. Əgər millət vəkili bir dəfə seçilibsə, onu həmişə elə millət vəkilim deyirlər. Bir dəfə də diplomatik pasport alıbsa, onu o daimi pasportla gəzir. Ona görə də yəni bizim istədiyimiz də odur ki, millət vəkili statusu, yüksək status qorulsun. Bunu istəyir VIP-dən keçmək olur, olmur falan. O əsas deyil. Mənim deməyim odur. Yəni, mənim əslən sualım bu yöndə idi ki, deputatlara başqa hansı imtiyazlar verilməlidir sizcə? Mən o mövzuya həmin məqamanla görə toxunmuşdum. Yəni, hansı imtiyazlar verilməlidir ki, bu dəqiqə yoxdur və olsa daha yaxşı olar? Mən o barədə fikirləşmirəm. Mən xüsusi imtiyazlar verilməsinin dövlət məmurlarına və deputatlara xüsusi imtiyazlar verilməsinin tərəfdarı deyiləm. Amma dünya təcrübəsi var. Mən istəyirəm ki, bizim bütün işlərimiz, biz demirik ki, deyək ki, insan haqları sahəsində, ondan sonra iqtisadi cəhətdən ölkəmiz dünyanın deməli bu sahədə inkişaf eləmiş ölkələrə yaxınlaşsın. Xüsusən Türkiyə ilə yaxınlaşırıq, Türkiyə ilə az qala insan, biz millət, iki dövlət, Türkiyənin dövlətçi təcrübəsi bizdən çoxdur. Bəzi şeylər biz onlardan da istifadə edə bilər, götürə bilərik. İndi verəcəyim sual həm mənəvi, həm də maddi baxımdandır. Özünüzü zəngin hesab edirsinizmi? Qətiyyən. Heç zənginin haqqında fikirləşmirəm də. Mən Azərbaycanın bir ucqar rayonunda bir kasıb ailənin övladı olaraq gəlmişəm Bakıya və Bakıya gələndə heç kimi də tanımırdım, heç kimi də yox idi. Bir dənə uzaq qohumumuz vardı, 8 kilometrdə yaşayırdı, onu gedib tapmışdım. Evsiz, eşiksiz. Bakını məndən yaxşı tanıyan yoxdur, baxmayaraq kənddən gəlmişəm. Çünki Bakının hər tərəfində kiriyə yaşamışam. Bakının elə bir üçüncü yoxdur ki, elə bir tərəfi mən orada vaxtıkən kirayən işin olmayıb. Ona görə də hər tərəfini tanıyıram, evsizliyi, yeşiksiz, qəzetçi ola illər uzun bu həyatı yaşamışam. İlk dəfə, deyək ki, maddi sıxıntıdan ömür kitabı çıxanda xilas olmuşam.
Onda həmişə bu aydan o aya zorla çatdırırdı borç xərc belə. Onda mənim ömür kitabından aldığım belə qonorarla bir 6 dənə yaxşı maşın ala bilərdim. Yəni belə bir o vaxt qonorar var idi, qonorar verilirdi. Onda biz çox belə yaralarımızı sağaltdıq, bəzi şeyləri yerinə qoyduq. Məsələn, sonrakı illərdə də tali elə gətirdim, millət vəkili oldum. Millət vəkilinin ilk illərində maaşı çox aşağı idi. Amma sonrakı illərdə mənim belə çox böyük belə şey deyim, bu məsələlərdə çox böyük pula bir ehtirasım yoxdur. Ehtiras deyim buna. Maddiyyatçı, zənginlik ehtirası mənim içimdə yoxdur. Mənim içimdə nə var? Uşaqlarımı dolandırmaq üçün o vaxt elə idi. İndi uşaqlarım böyüyüb hərə sözünü dolandırır. Yəni, yaşamaq minimum üçün əgər bir şey varsa, maaşım çatırsa, o mənə bəs eləyir. Çünki çox köhnəlmiş bir yanaşmadır. Mən artıq köhnə nəsil nümayəndələrindənəm. İnsan özü ilə heç nə aparmır. Ən azı budur. Mən demirəm, zənginlik pis şeydir. Mən demirəm, gözəl evi, insanın gözəl evində olması pis şeydir. Mənim də evim də var, bağım da var, hər şey var. Amma mən bunların hamısını çox zəhmətlə, ondan sonra mən bütün partiyaların ofisi olmayanda mənim gözəl bir ofisim vardı Qara şəhərdə. Deməli, nə ilə? Kreditlə, ondan sonra müxtəlif əziyyətlərlə düzəltmişdim. Sonra da gördüm, onu saxlaya bilmirəm. Nəysə, mən satdım, dəyişdim, verdim başqa adamlara. Yəni, həyat minimumu ödənəndən sonra başqa şeylər haqqında çox düşünmək lazım deyil. Mən, ümumiyyətlə, bilirsiniz, mənim açığını deyim, vaxtı ikən mən nazirdə işləmişəm və o vaxt işlədiyim vaxtlarda da mənə müəyyən biznes təklifləri olub. Hə, sən nazirsən, sənin sözün keçər, bu işi gəl bir yerdə görək, sən o tərəfdən həlləmə. Mən həmişə ondan qaçmışam, mən fikirləşmirəm, mənim biznesim budur. Mənim bir dənə biznesim var, Allah mənə bir qələm verib və yazıram, bu yazdıqlarım da məni yaşadır, budur. Biznes təklifi demişkən, heç dost qohumlar müraciət eləyirmi kömək üçün? Sizdən razıdırlarmı? Çünki artıq kim? Həm millət vəkili, həm də ki, xalq şairi olaraq əl çatımlıq məsələsi var. Qohumlar, dostlar... Çox müraciətlər olur. Həddinə artıq, belə deyim. Hər ay. Bəzilərinə, düzünü deyim ki, bəzilərinə yetirib əl tutmaq olmur, çatdırmaq olmur. Çünki ətrafımızın qohumların və tanıyan adamların təsəvvüründə biz çox zənginik. İmkanlarımız aşındaşır. Ona görə hər şey eləyə bilərik, amma yəni, nə cür deyirlər? Çölüm özgəni yandırır, içim özümü, belə şeylər də var da. Mən giləyilənmirəm, şikayətlənmirəm, şükürlər olsun. Amma yəni, hamının düşündüyü kimi deyil. Dediyim kimi, millət vəkillərinin də bu cür sahədə çalışan adamların bəlkə də qazanmaq üçün müxtəlif yolları var. Və millət vəkillərinin içində kifayət qədər bizneslə məşğul olan adamlar var. Amma mən o yolu tutmamışam. Mən mümkün qədər qanunlarımıza hörmət edən adamım. Həyat yoldaşınız Sənzilə Rüstəm Xanlı ilə, məsələn, bir ədəbiyyat adamı olaraq münasibətiniz necədir? Məsələn, bəzən deyirlər ki, ailədə kişi başdır, qadın boyundur. Bu illər ərzində ailənin daxil nizam intizamına tam ideal formada idarə edə bilirmi sizcə? Biz elə şeylər haqqında fikirləşmirik. Yəni bu zadla, planla qurulan şeylərin axırı yoxdur. Mən başam, sən boyunsan, o pusu ayaqdır, o pusu qoldu, yox. Biz ailə qurulandan sonra bu olur vahid bir orqanizm və sözsüz, danışıqsız, sazişsiz, müqaviləsiz, qovsuz, imzasız hər şey həll olunur. İnsan bir-birini yarım sözünlə başa düşür. Ona görə də mən Tənzilə Rüstəm Xanlı ilə heç vaxt heç bir problemim olmuyor. Problem yəni olub da, qayğımız olub, uşaqlarımızın taliyi ilə bağlı, həyatla, yaşayışla bağlı problemlər olub. Amma
bir-birimizə münasibətdə heç bir şey olmayıb. Yəni, sorun, çətinlik belə şey olmayıb. Və mən bunu öz taleyimin mənə bir hədiyəsi hesab edirəm. Hər şeyin bir yaşı var da, məsələn, kimsə vəzifəyə götürməmişdən əvvəl, yaxud da əmrin vakansiya verirlər ki, yeni bir işçi axtarılır filan yaş aralığında müəyyən kriteriyalarda. Sizcə deputatlığın yaşı niyə görə yoxdur? İnsan yaşa dolduqca nəsildə darmal, sağlam insan yaşa dolduqca müdrikləşir. Və elə bilirəm ki, Milli Məclisdə müdrik adamların yeridir. Təsadüfi adamların, təcrübəsiz adamların yeri deyil. Sözünü bilməyən, özünü aparmağı bacarmayan, Milli Məclisə seçilən kimi özünü elə bilir ki, bax, dünyanın ağasıdır. O cür təcrübəsiz adamlarda elə bir özündən razılıq var. Belə bir hadisə olmuşdu, mən Milli Məclisdə bir mübahisəmiz olmuşdu. Cavanlardan biri yazmışdı, Azərbaycan bizik. Yəni, daha Sabir Rüstəmxanların dövrü keçib. Azərbaycanı quranlar Azərbaycan deyil, müstəqilliyə imza atanlar. Amma onun işıqına gələnlər, o təcrübəsizlər bəzən belə səhvlər eləyir. Yaşlı adamlar o səhv eləməz. Amma təbii ki, yaşın da öz müəyyən vaxtdan sonra insan əgər sağlamlığı, düşüncə tərzi ona imkan vermirsə, abırlı şəkildə ayrılsa, yaxşıdır. Bilirsən, mənim üçün dünyanın ən kədərli hadisələrindən biri olmuşdu ki, bir gündə oradan bir işlə bağlı mən kredit götürmək istəyirdim. Bir də məlum oldu ki, təqaüd yaşına təqaüdə çıxandan sonra, 65 yaşdan sonra adama kredit vermirlər. Yəni, ömründə krediti qurtarır, bankların da krediti qurtarır. Amma məncə, insan ağlının krediti qurtarmır, əgər sağlamdırsa. Deputatın da kredit ehtiyacı olarmış. Vətəndaşlar üçün maraqlı məqam. Nə olmur? Həyatdır, sənət, hər şey olur. Və yekunda bir sual var. Sual belədir. Məsələn, istənilən vəzifədə bir fikir verirsəz, görərsə, həm müəllimlikdə, həm jurnalistikada, həm nə bilim, ola bilər ki, yazıçılıqda, ola bilər ki, tərcüməçiydi, istənilən sahədə. Yaşlı insanlar gənclərin gəlməsinə bir o qədər də xoş münasibət sərgiləmir. Yəni, bir növ, niyə görə gənclərə yer verilmir bu mənada? Yaşlılar niyə görə gənclərə yerini ötürmək istəmir ümumiyyətlə? Bu, əbədi problemdir, tək bugün problem deyil. Qədim dövrlərdən qalma yazılar var, o yazılarda Misir yazıları, Babil yazıları kimi qədim yazılar. Yazır ki, gənclərin zayı çıxıb, şeyləri bəyənmirlər, özlərindən böyükləri bəyənmirlər filan. Bizim aşıq poeziyamızda da vardı o. Deməli, həmişə belə olub, yaşlı nəsil gəncliyə biraz belə ümitsiz baxıb ki, bunlar bizim kimi danışmırlar, bizim kimi geyinmirlər, rəftarları biraz fərqlidir. Şübhə ilə yanaşıblar, bunlar bizim yerimizi tuta biləcəklər, yoxsa yox. Amma sonra görürsən ki, yox, hər nəsilin öz gözəlliyi var. Mən yazıçılar tələb edim, yazıçılar kvanda gənclər günü keçirilirdi. Orada ən belə inqilabi çıxış edənlərdən biri mən idim. Yaşlı nəsilə müraciət edirdim ki, niyə sizin hər birinizin 80 çap vərəqi, 70 çap vərəqi kitablarını çıxır, biz kitab buraxa bilmirik, biraz ondan imkan var, kəsim verin cavanlara. Onda biri, yaşlılardan biri dedi ki, ay bala, tələsmə, vaxtın gələcək, sənin də yəni belə kitabların çıxacaq, onu da görəcəksən ki, heç kimə pay verməli deyil, hərə öz taleyini yaşayır. Mən gəncliyimizə biganə yanaşmağın əleyhinəyəm. Mən gəncliyimizə sevgi ilə yanaşıram. Birinci sevmək lazım bizim övladlarımızdır. Sevgi ilə yanaşıram. Bütün sahələrdə, ədəbiyyatda, hansı sahədə deyirsən. Bir vaxt qapalı bir mühitdə yaşayırdı Azərbaycan gəncliyi. İndi Azərbaycan gəncliyi bütün Avropa ölkələrində, Amerika, Kanada, Avstraliya, dünyanın bütün ölkələrində oxuyurlar, təhsil alırlar. Bir səsi ola bilsin, asimli olunub qalacaq. Bir səsi oralı yerli qızlarla evləcək, düşəcək, onların əsiri olub qalacaq. Amma bir səs də qayıdacaq. Bu, qarşısı alınmaz bir prosesdir. Və onların içində son dərəcə istedadlı olan içində uşaqlar var. Onlar müxtəlif dünya
qurumlarında çalışan bizim gəncliyimiz var. Sayını artırmaq lazımdır, dövlət yardım eləməlidir. Seçmən yaşlılarını göndərib oxutmaq və onların geri təminatını təmin eləmək, geri qayıdışını burada da normal işlə təmin olunmasını təşkil eləmək lazımdır. Bu çox vacibdir. Ona görə hansı sahədə deyirsən de, bizim çox istedadlı uşaqlarımız var, yetişirlər. İndi o ayrı şeydir, istedadlılar qala-qala, istedadsızlar, kiminsə bacısı oğlu, kiminsə qardaşı oğlu, kiminsə qohumu. Deyək ki, onlar işə çəkilirsə, bu bizim adamdır, bu bizim yetimimizdir, bu gəlsin filanlar. O cür o rəzalət olmaz. Amma möhkəm, istedadlı, dövləti sevən, dövləti idarə edə bilən uşaqlar gəlməlidir əlbəttə vəzifələrə. Onda görə Azərbaycan daha sürətlə inkişaf edəcək. Əgər gənciyi tanımaq istəyiriksə, 20-ci ilin Qarabağ savaşını yada salmaq lazımdır. O savaşı kim uddu? O savaşı Azərbaycan gəncliyi uddu. Göydən bizə ordu göndərməmişdilər. Bir də yazı gəlirsə, biz müsahibədən əvvəl bir qədər söhbət elədik. Dediniz ki, mən yardımlıda deputat olduğum dövrlərdə bəziləri az qalırdılar desinlər ki, Sabir Hüsamxanlı gəlib mənim çəpərimi öyrürsün. Yəni, bu məsələ haqda istəyərdən fikirlərinizi öyrənim. Ümumiyyətlə, necə bir deputat idiniz? Vətəndaşlar razı idimi sizdən? Dünən baxdım, TikTokda bir maraqlı şey paylaşıblar. Hansı bölgə? Bura deyil, dünyanın müxtəlif, başqa bir yerdən bunu atıblar TikToka. Dünyanın hansı bölgəsi kimlə tanınır? Məsələn, Lənkəran deyəndə Lənkəran xeyli ziyalısı var, amma Həzi Aslanovun adı çıxır. Nə bilim, filan rayon deyəndə xəritədə göstərir. Yardımlı deyəndə orada Sabir Rüstəmxanlı adı çıxır, hələ ki. Bəlkə sabah başqası da olacaq. Bu verilişimizdən sonra mən açıb onu, o TikTok-u sənə göstərərəm. Mən əgər bir rayonun adı gələndə orada mənim adım çıxırsa gərək bunu, bunun dəyərini bilsin, adamlar bilsinlər. Amma buna baxmayaraq, mən yardımlı üçün cavanlığımla, gəncliyimlə çox iş görmüşəm. İndi sən bir halda ki, bunu soruşursan, mən bunun biraz da təfərrüatını deyəcəm sənə. Yardımlı bir küncüdür də. Əgər Azərbaycan birləşsə, yardımlı olacaq ortada, Ərdəbilin böyründə. Amma indi yollar qapalı, belə bir dar, dörd bucaq qalmışıq orada. Onun iki tərəfi Güney İrandan sərhəddir. Yolumuz şəlalədə qırılırdı. Şəlalədən yuxarı torpaq yoludur. Həsən Həsənov, çox hörmətli, mənim sevdiyim bir insandır. Həsən Həsənov Nazirlər Kabinetində işləyirdi. Mən onu tanıyırdı, hələ Səbaya rayonunda işlədi, katib işlədi. Mən onunla xahiş elədim, yardımlı yolu biyabırçılıqdır, rayondur bu, bu yolu düzəldim. O yolu asfalt elətdirdim, o birinci işim idi. Ondan sonra yardımlının elə bir sosial problemi olmayıb, mən orayı ilə bağlı fikrimi deməyim. Bunlar işsizliyi ilə bağlı, cəmaatın qayğıları ilə bağlı. O yolun yardımlıdan sərhəddə demana kimi, Arvaniya kimi uzadılması, sərhəd dövlət yolu kimi. Sonra yardımlının mənim yaşadığım yer, Azərbaycan Prezidenti İlham Əliyev yardımlığa gəlir. Mən bax, o dağın o yüzü mənim kəndimdir. Qonaqlarım gəlir, apara bilmirəm. Bir sərəncamla 8 kəndə yol çəkdirdi. Ondan sonra mən özüm vaxtı ikən Nadir Rüstəmov deyiləndə bir nazir var idi. Təkcə xahişimlə şair idi, o satirik şeirlər yazırdı. Heç bir sənədsiz, plansız 7 kilometrdən yenə bizim kəndə və ətraf kəndlərə su çəkdirdi. Amma sonra Sovet İttifaqı dağılanda cəmaat getdi, meşədən odun gətirəndə o ilişdirdilər, o turbaları qırdılar, kəsib çəpərlərinə, yəni çəpərlərinə paya kimi apardılar, dəmir turbaları. Sonra mən məcbur olub təzədən rezin boru ilə ora su çəkdirdim. Ondan sonra, hər halda yardımlının elə bir sahəsi yoxdur ki, indi yadıma sala bilmirəm. Onunla bağlı bir mənə müraciət olandı. Onlarla insan mənə müraciət eləyib. Bu son vaxtlarda da yenə 2 dəfə şəhid ailələrinə əlimlə imkan daxilində yardım eləmişəm. Başa düşmürəm. Tələbəsi, xəstəsi, ondan sonra
imkansız ailələri, onlarla dəfələrlə yəni müraciətlər olub, məktublar yazılıb falan. Heç biri diqqətdən kənarda qalmayıb. Başqa nə eləmək lazımdır ki? Başqa nə eləmək lazımdır? Və ən azı bunların hamısını qoyuram kənara. Mən bir şairəm, Azərbaycanın xalq şairiyəm. Və publisist, nasir falan, indi saymaq. Bunların hamısında axı o dağlar, o yerlər falan, Azərbaycan şeirində ilk dəfə mənim, Azərbaycan ədəbiyyatı ilk dəfə mənim şeirlərimdə gəlib. Yardımlının ay dumanlı dağları, həm o yanlı, həm bu yanlı dağları, o gədiyi bu gədiyə qoşmağa çox ümidli, çox cümanlı dağları. İlki ota ötər, el yolunu toz elər. Əyri dursa, yadlar baxıb söz elər. Gün gələr ki, əyri qəddi düzələr. Biz qoymarıq hamanlı dağları. Gəncliyimdə əlimə qələmdən dedim, ya, biz yardımı, o dağlar yetim dağlardır. Biz onları hamanlı qoymarıq. İndi yollar açılıb, cəmaat biraz gedib gəlirdi, hələ ki, müvəqqətdə dayanıb. Amma gün gələcək, o dağların qəddi düzələcək. Və amma bunu, bunu şeir ya sənə ucqar söylədilər, bilirsən, əmin elədilər. Yəni, bunlar hamısı, yəni bu iş deyil. Bəlkə elə bilirlər ki, ədəbiyyat söz iş deyil. Ən böyük iş sözdür. Çünki sözün ömrü əbədidir. Növbəti illərinizdə sizə uğurlar arzulayacağım. Amma qarşıdan seçki məsələsi var. Növbəti seçkilərdən hamısı etiniz vermək istəyirsiniz? Ona baxarıq, hələ seçkiyə çox qalır. Bir ay, iki ay, üç ay, hər günün seçimi var. Mən o barədə düşünməmişəm. Mən adətən həmişə o, yəni, qabaqcadan planlar qururam, gəlib vaxtı çatanda. Heç 90-cı ildə də mən seçki, millət vəkili seçilmək niyyətim, həvəsim yox idi. Amma onda mənə Azərbaycanın çoxlu rayonlarından teleqram gəldi. Hətta görüşlərə getdim. Göyçay cəmaatına görüşdüm ki, sizin deputatınız olacaq. Sonra bir dostumuz çıxdı ki, sən hər yerdən seçilərsən, buradan mən seçilməyiz. Gəncəyə, alüminium zavoduna o vaxt, nə zavod deyirdilər. O zavoda getdim görüşə, görüşdüm. Orada da bir hüquqşans dostumu çıxdı ki, buradan mən seçilmək istəyirəm, heç seçilə də bilmədi. Onun xəttinə geri qayıtdım. Yardımlıdan, Naxçıvandan hətta məktub, telegram gəlmişdi. Gəlin buradan seçilin. Amma mən getmədim, belə uzağa getmək çətin gəldi mənə biraz da. İş başımızdan aşıldı, mən Xətai rayonundan seçildim. Yəni, deputat seçilmək şeydə yox idi. Nə bilim, həyat bizi əvvəlcə yazdığımız şeirlər, kitablar bizi gətirdi meydana, meydan da gətirdi siyasətə, milli məclisə. Bu bizdən asılı işdir. Minnətdarıq Sabir bəy. Təşəkkür edirik, gözəl müsahibə idi.